Bakın, bu da Sədərə Yusifin gəmi sürən Elşənin əlinin yığdığı, əllə yığdığı gəmi restoranı. Bunun bəli, restoran kimi fəaliyyət verir. Bu sənəti olmasa da, ya gəmiyə, ya restoran kimi sənəti olmasa da fəaliyyət göstərir. Və oradan bütün kanalizasiya, içində tualet də var, kanalizasiya da var. O kürə axıdılır hamısı. Suyu da təzən kürdən doldurub, qabları yuyurlar, camada çay verirlər. Belə işlərlə məşğuldurlar. Bax, orada da baxın. Düz qıraqdan tok çəkirdi. Görürsünüz, suya qabır düşür. Oradan tok çəkib, oranı aparır. İndi sabahlar mı nə hadisə göstərəcək, onu Allah bilir. Özdə, Elşən özdə ekologiya işçisi çağırır. Ona görə də heç kim yaxın durmur, heç kim bəndə olmur.